uşaq da yalan danışmağı öyrənəcək. Əgər ana evdə qışqırır, acılıyır, dili ilə acılıyır, bu cür rəftarı varsa, uşaq da onu götürüb formalaşacaq. Əgər ana evdə atanın hörmətini saxlamırsa və yaxud ata evdə ananın hörmətini saxlamırsa, uşaq bunu görəcək evdə. Həyat yoldaşı gedir, ana başlayır həyat yoldaşının dalınca danışmağa. Uşaq bunu görüb götürəcək. Sonra deməklə deyir ki, atan gələndə bunu demə ona. O bunu görüb, bunu götürüb. Sonra uşaq böyüyəndən sonra yalan danışan olsa, günahı uşaqda görmə. Uşaqda nə günah var ki? Uşaq bunu görüb də, yalanı görüb. Sonra uşaq böyüyəndən sonra iki yüzlü olsa, günahı uşaqda görmə. Uşaq elə bu iki yüzlülüyü görüb. Uşaq görüb ki, ata gedəndən sonra dalıca danışırlar, gələndə də üzünə gülürlər. Bunu görüb uşaq. Uşaqda nə günah var ki? Uşağa əgər əxlaqi tərbiyə verməsə valideyn, belə olacaq, uşaq belə böyüyəcək, belə formalaşacaq. Əllamə məclisi böyük şəxsiyyətdir ki, Biharul Ənvar kitabı yazıb 110 cild. Deyir, uşağım, uşaq ən əvvəlindən tərbiyəsi ilə xüsusi məşğul olurdum. Çalışırdım hər şeyi. Yüksək həddə edeyim, deyə biraz böyümüşdü, özümlə apardım məscidə. Gördüm, məsciddə namaz qılandan sonra gördüm, uşaq biri də gəlmişdi, indi xurcununda bir, özünə xurcun gətmiş, içində nar var idi, deyə gördüm, uşaq narın birini götürdü, oğradı, başladı yeməyə. Deyə, mən də çox narahat, çox pis oldum ki, mən əvvəlindən bu uşağın tərbiyəsində bu cür həssas olmuşam, diqqətli olmuşam ki, bu uşağın tərbiyəsində heç bir problem olmasın, bu uşaq kiminsə xurcunundan nar götürür. Gəldim evə, xanıma dedim ki, xanım, belə bir hadisə baş verib. Mən də bu uşağın əvvəl gündən tərbiyəsində diqqətli olmuşam, bir dənə xətaya yol verməyim. Ən müstəhəbləri, ən əxlaqi xüsusiyyətləri hamısını bu uşaqda eləyim. Bu uşaq kiminsə sumkasından, kiminsə xurcunundan nar götürür. Deyir, xanım dedi ki, mən buna hamilə olanda bir dəfə ürəyim çox nar istəyirdi. Ağaçda da nar var idi, yəsin tapa bilmədim, icazəsini alım, narın birini götürüm. Deyir, elə ağacda ikən əlimlə başladım narı əzməyə. Əzdim, su elədim. Ondan sonra deşdim, onun suyunu başladım içməyə. Əllamə məclisi deyir, elə həmin odur ki, bugün uşaq da özünü göstərir. Həmin o əməldir ki, indi uşaq da başqasının xurcunundan nar götürür, aparır, yiyir. O, onun təsiridir uşaqda qoyub. Belə fikirləşməyək ki, əməllərimiz boşa gedir. Yox, əməllərimizin hamısı uşaqda özünü göstərəcək. Hamısı əməl əksül əmələ bərabərdir. Əməl bugün eləyirəmsə, əksi var, o bir gün uşağımda qayıdacaq özümə. Təsiri var, uşaqda təsirin qoyur. Sahibi İbni Ubbad adında bir adam olub, vəzir olub. Çox imkanlı, çox sərvətli adam olub. Və çox da səxavətli insan olub. Ramazan ayında iftar süfrəsi verənmiş, mindən çox insan dəvət edənmiş hər gün iftar süfrəsinə. Kasıbları, fəqirləri. Çox səxavətli insan olub. Deyirlər, kim qapısına gedib, əliboş qayıtmayıb. Kimin nə ehtiyacı varmış, çalışırmış, elə həll eləsin. Səxavət bu həddəymiş. Ona deyirlər ki, sən ki, bu qədər varın, dövlətin var. Vəzifədə işləyirsən, vəzirsən, şahın vəzirsən, nə yaxşı belə səxavətlisən. Dedi, mən uşaq olanda, balaca olanda, anam hər axşam yatanda mənə bir dirhəm ya bir dinar pul verərdi. Deyərdi, bunu səhər-səhər gedəndə, dərsə gedəndə, yolda qabağıva çıxan birinci fəqirə bunu ehsan eləyərsən. Və hər gün bunu mənə eləyib. Buyurur, bugün ki, mən belə səxavətliyəm, bu anamın təsirindədir. Anam bunu mənə öyrədib ki, əlində bir dirhəmin olsa, onu qabağıva çıxan fəqirə ver.
Mən ki, deyir, uşaqlığımdan hər gün bu işi görmüşəm. Bu səxavət xüsusiyyəti ki, məndə yaranıb, bu anamın məndə qoyduğu təsirdir. Anam bunu məndə yaradı. Əxlaqi baxımından insan əməl eləyəndə uşaqda da təsirin qoyur. Və mənfi əməl eləyəndə uşaqda da mənfi təsirin qoyur. Ona görə insan əməllərində mütləq şəkildə başa düşməlidir ki, mənim elədiyim əməl boşa getməyəcək. Mütləq təsirin qoyacaq. Həm atanın elədiyi və məxsusən də ki, uşaq ana ilə bir yerdə daha çox olur ananın elədiyi əməllər. Və ana uşağı tərbiyə eləmək istəsə, gərəkdir ki, bu yollardan istifadə eləsin, bu vasitələrdən istifadə eləsin, bu vasitələrlə övladına təsir qoymağa çalışsın. Nəinki nəfsani vasitələrlə. Bəzən biz elə bilirik, övladımızı tərbiyə edirik. Amma əslində nəfsimin istədiyi bir şey onun üstündə tətbiq edirəm. Bir şey övlad eləyir, uşaq eləyir və o şeydən mənim acığım gəlir. Bəlkə də öz-özlüyündə pis deyir, ha? Mənim xoşum gəlmir deyə ona qadağan eləyirəm. Onun səsi mənim başıma düşür deyə onun üstünə qışqırıram. Elə biləm, tərbiyə edirəm. Bu tərbiyə deyil, bu nəfsi sakitləşdirməkdir. Nəfsim bunu istəmir, sakitləşdir. Tərbiyə budur ki, insan bu vasitələrdən, bu yollardan, əxlaqi baxımından, ictimai baxımından, dini baxımından övladında təsir qoysun. Ki, övlad da böyüyəndə Allaha itaətdə, Allaha ibadətdə süsti eləməsin. Şeyx Ənsari böyük müctəhidlərdən olub Şeyx Ənsari. Deyirlər, anası dünyasını dəyişəndə cənazəni ki, insanlar aparırdılar dəfn eləməyə, Şeyx Ənsari çox şiddətlə ağlayırmış. Əmmaməsini götürübmüş, çıxardıbmış başından, əlində tutubmuş, həddindən artıq şiddətlə, hönkürtü ilə ağlayırmış. Tələbələrindən biri yaxınlaşır, gəlir Şeyx Ənsariyə, buyurur, ağa, siz müctəhidsiniz, siz mərcəyi təqlidsiniz. Sizin bu cür ağlamağınız biraz yaxşı deyil, qırağdan yaxşı görsənmir. Bir növ dözümsüzlük eləyirsiniz elə bil, anavızın vəfat eləmək üçün. Şeyx Ənsari qayıdır, deyir, kim necə baxır, kim necə başa düşür, düşsün. Buyurur, o cənazə ki, gedir, məni Şeyx Ənsari eləyən həmin cənazə olub. Məni bu məqama, bu fəzilətə gətirib çıxardan insan həmin o cənazədir ki, gedir dəfn olmağa. Yəni, mən Şeyx Ənsari olmuşam anama görədir. Anamın düzgün tərbiyəsindən ötürdü. Anamın düz rəftarlarının nəticəsidir ki, mən bugün Şeyx Ənsari olmuşam. Düz təsir eləyib mənə. Arxasıca buyurur, bu həmin insanın cənazəsidir ki, gedir ki, bir dəfə də olsun mənə dəstəmazsız süd verməyib. Bu, həmin insandır ki, buyurur, bir dəfə də olsun haram bir tikəni mənim boğazımdan keçirtməyib. Və həmin təsirdir ki, mən bugün Şeyx Ənsari olmuşam. Anamın təsirindəndir. Övladın tərbiyəsi belədir. Valideynin fövqəladə şəkildə təsiri var övlada. Və məxsusən ananın təsiri tərbiyədə çox mühümdür, çox mühüm rol oynayır. Və bir neçə göstərişlər veriblər əxlaq alimləri ki, ana hansı yollardan istifadə eləməlidir övladın tərbiyəsində? Hansı metodlardan istifadə eləməlidir ki, övlad düzgün tərbiyə olunsun? Deyiblər, birincisi budur ki, ana övladına dini tərbiyə verməlidir. Çox mühüm məsələdir. Ki, ana övladın tərbiyə eləyəndə hardan başlasın, hansı yollardan istifadə eləsin, deyirlər, biri bir yolu və birinci yolu budur ki, övlada dini tərbiyə verməlidir. Əgər ana istəyirsə gələcəkdə uşağı hicab taxsın, ana istəyirsə gələcəkdə uşağı namaz qılsın, oruç tutsun, halalları eləsin, haramlardan çəkinsin, gərək uşağı əvvəlcədən dini tərbiyə versin uşağa. Yoxsa sonra gec olacaq. Xanım Zəhra, salamullahi əleyha, evdə
dua eləyəndə çağırarmış uşaqların hamısının yanına. Deyərmiş, oturun mənim yanımda, mən dua eləyəcəm, siz amin deyərsiniz. Xanım Zəhra dua eləyirmiş, uşaqlar amin deyirlərmiş. Əməli şəkildə dini tərbiyə verir. Bir var uşağa deyəsən ki, böyüyəndə dua eləmək lazımdır, namaz qılmaq lazımdır. Bir də var uşağı dua eləyəndə çağırıb otuzdurasan yanında, deyəsən mən dua eləyirəm, sən amin deyərsən. O əvvəldən onu görsün.